İqbal, qeyd etdiyimiz kimi artıq müharibə 44 gün davam edir və 44 gün müddətində artıq biz Qərb tərəfindən ard-arda olaraq Rusiyaya qarşı sanksiyaların tətbiq edildiyini şahid oluruq və bunun fonunda Avropa İttifaqı növbəti dəfə 5-ci sanksiya paketini açıqladı. Daha doğrusu tətbiq etməyə də başladı aprelin 11-dən. Nə baş verəcək? Yəni ümumiyyətlə daha doğrusu bu Rusiyada, Moskvada necə hiss olunur? Artıq 44 gün ərzində tətbiq edilən sanksiyaların siqnalları, mənzərəsi var mı? Eşidək. İlkin olarak qeyd edim ki, Rusiya ilə Ukrayna arasında müharibə başlayandan sonra Qərb dövlətləri Rusiyaya qarşı sanksiyalar qəbul etdi və müharibənin ilk 10 günündə bu sanksiyalar Rusiya bazarında daha ətraflı hiss olunurdu. Artıq yenə qeyd etdiyiniz kimi Rusiya hökuməti bir sıra addımlar atdı və Rusiya prezidenti tərəfindən qərar qəbul olundu ki, Rusiya qazı ilkin olaraq və daha sonra Rusiyada istehsal olan məhsullar Qərb dövlətlərinə rubulla satılsın və Rusiyada dollara və digər valyutalara, Avropa valyutalarına, avroya olan münasibət, ehtiyac azaltılsın və Rusiyanın hökumətinə atdığı bu addımlardan sonra demək olar ki, Rusiya bazarında rubl dollara nisbətən bahalaşmağa başladı. Və qeyd edim ki, bazarda əsasən tikinti materiallarında, ərzaq məhsullarında, texnikada qiymətlər 60-100% bahalaşmışdı və bugün Real Televiziyası üçün də reportaj hazırladıq və həmin reportajda qeyd etdik ki, dolların rubla nisbətən uzlaşmasından sonra həm tikinti materiallarında, həm ərzaq məhsullarında, həm də texnikada 30%-ə yaxın bu günlərdə artıq qiymətlərin enməyini müşahidə edirik və qeyd edim ki, və demişdim ki, 60-100% qalxdı və artıq 30% indi. Bu gün isə Moskva birjasından son məlumata görə bir rubl 75-74 rubl dəyərində dollara nisbətdə qiymətləndirilirdi. Bu məzənnə isə müharibəyə dövrkü məzənnə ilə eynidir. Amma buna baxmayaraq qiymətlər 60-100% qalxsa da 30% aşağı indi. Bunun səbəbi kimi isə logistika göstərilir ki, əvvəl Rusiyaya birbaşa ixrac vardısa, indiki dövrdə bu ixrac çətinləşir, hansısa digər dövlətlər vasitəsilə həmin məhsullar Rusiyaya gəlir. Aldı İqbal, bizim üçün də siz də indi oradasınız və oradakı vəziyyətləri də yaxından təhlil edirsiniz. Maraqlı olan məsələ nədir? Bir çox ekspert deyir ki, Rusiyanın valyuta ehtiyatları müəyyən müddətdən sonra tükənəcək. Yəni bu prosesin Rusiyanın Ukraynada apardığı müharibənin nə qədər çox uzun çəkəcəksə deyirlər, bir o qədər də Rusiyanın özü üçün ciddi ziyan gətirəcək. Və bu məsələdən çıxış eləyərək həm də Avropadan və müxtəlif ölkələrdəki ekspertlərin Rusiyanın valyuta ehtiyatlarının tükənməsi ilə bağlı siqnalları ortaya qoymasını nəzərə alsaq. Necə fikirləşirsiniz? Rusiya tərəfi, Rusiyanın maliyyə strukturu sırf bu maliyyə rezervlərini, maliyyə ehtiyatlarını nəzərə alıbmı? Və gözləntilər nərdən ibarətdir? Bu barədə sizin fikirlərinizi bilək. Rusiya hökuməti, Rusiya sistemi deyə bilmərəm ki, bu gözləntiləri nəzərə alıb, yəni bunların da Rusiya dövləti olaraq, onların da əlbəttə ki, bu istiqamətdə öz siyasətləri, öz görünüşləri var. Amma yenə də qeyd etmək istərdim ki, məhz Rusiyanın tərkibində xarici valyutaya olan tələbatı sıfıra indirmək qərarına gəliblər. Bu isə ondan ibarətdir ki, artıq Rusiyadan xarici dövlətlərə valyuta satışı dayandırıldı. Yəni, əgər hər hansı bir Rusiyalı xaricə çıxmaq istərsə, yalnız o 5-10 min dollar miqdarında pul, valyuta ala bilər ki, öz xaricə getdikdə həmin bu valyutalardan istifadə olunsun. Artıq Rusiya tərəfi bu cürdə qanun qəbul etdi ki, əgər Rusiya şirkətləri Qərb dövlətləri qarşısında, Qərb şirkətləri qarşısında əgər hər hansı bir öhdəliyi varsa, həmin öhdəliklər də rubulla ödənilməlidir. Və yenə də nəzərinizi çatdırım ki, artıq Rusiya hakimiyyət orqanları bir neçə dəfə açıqlama verdilər ki, əgər Avropa dövlətləri Rusiyanın neft və neft məhsullarından və digər məhsullarından əgər imtina etsə, həmin məhsulları məhz şərq dövlətlərinə, şərq ölkələrinə yönətmək qərarındadırlar.
Və özünüz də qeyd etdiniz ki, bugün Avropa dövlətləri Rusiyaya qarşı 5-ci paket sanksiyalar açıqladılar və bu sanksiyaların Rusiya iqtisadiyyatına hansı təsiri göstərəcək və Rusiya iqtisadiyyatı bu sanksiyalara qarşı necə özünü nümayiş etdirmək isə bunda yaxın vaxtlarda zənnimcə biz müşahidə edib görə biləcəyik. Və əlbəttə ki, onu da nəzərə çatdırım ki, Rusiyalı ekspertlər də qeyd edir ki, əgər sanksiyaların müddəti daha çox uzadılsa, bu ilkin olaraq Rusiyanın ən inkişaf etmiş sektorlarına təsir edəcək. Çünki bu inkişaf etmiş sektorların hər biri Avropa ilə Qərblə daha sıx münasibətdədirlər. Digər bir ekspertin nöqteyi nəzərində diqqətinizi atırmaq istərdim ki, qeyd olunur ki, sanksiyalar ən çox təsiri də tikinti sahəsinə də özünü göstərəcək. İqbal, son bir sualım olacaq. Yəqin ki, orada siz Azərbaycanlı soydaşlarımızla da diyalogda olursunuz. Necə fikirləşirsiniz? Orada ticarətlə məşğul olan Azərbaycanlılara bu sanksiyalar necə təsir edir? Rusiyada yaşayan soydaşlarımızda ilkin olaraq sanksiyaların təsiri ondan ibarətdir ki, məsəl üçün, Azərbaycana pul göndərə istəyirdilərsə, indi hazırda bunlar çox çətinliklə üzləşirlər. Çünki Rusiyaya həm göndərmək, həm Rusiyadan qəbul etmək hazırda çox çətin bir vəziyyət alıb. İkinci bir məqam isə ondan ibarətdir ki, Rusiyada kartlar belə, bank kartları işləmir. Yalnız Rusiyanın öz sistemi olan MIR kartı işləyir. Bundan əlavə, Azərbaycandan gələn məhsullarda Rusiyada bahalaşma var və ona görə ola bilsin ki, bu məhsullara tələbat azalsın. Qiymətin bahalaşması təbii ki, tələbatı azaldan faktordur və daha bir məsələ də bundan ibarətdir. Bizə təşəkkür edirik bu fikirlərinizə görə, maraqlı yanaşmanıza görə. Çox sağ olun.